Herkese salam değerli izleyiciler. Bu videoda şaqil istiqamətdə yuxarı atılan cismin hərəkətinə ait test tapşırıqlarının həlli ilə tanış olacaq. 40 metr saniyə başlanğıc sürətdə şaqil yuxarı atılmış cisim hansı hündürlüyə qalxa? Bizdən maksimal qalxma hündürlüyü soruşulur. H maksimal bərabərdir V0 kvadrat bölünsün 2J düsturundan istifadə edərik. 40-ın kvadratı bölünsün 20. 1600 bölünsün 20 bərabərdir 80 metr D variantı. İkinci sual. Cisim 50 metr saniyə başlanğıc sürətdə şaqil yuxarı atılmışdır. 6-cı saniyənin sonunda cismin sürətini soruşur. Deməli biz buradan sürətin modulunu taparıq və Y-in modulunu. O da bərabərdir V0 çıxılsın JT. V0 50-dir çıxılsın JT 10 vur 6. Fərq mənfi 10-dur, modul müsbət 10 olur. Doğru cevap B variantı. Üçüncü sual. 20 metr saniyə sürətlə şaqil yuxarı atılmış cismin maksimal qalxma müddətini tapın. Burada diqqətli olmaq lazımdır. Bəzən şagirdlər burada maksimal qalxma hündürlüyünü tapırlar. Bizdən zaman soruşulur. T qalxma bərabərdir V0 bölünsün J-yə. Yəni 20 bölünsün 10 bərabərdir 2 saniyə. Doğru cavab A. 4. Şaqil yuxarı atılan cismin uçuş müddəti 6 saniyə olarsa onun başlanğıc sürətini tapın. T uçuş bərabərdir 2 V0 bölünsün J. Düsturuna əsasən başlanğıc sürəti tapmaq olar. Deməli 6 bərabərdir 2 V0 bölünsün 10. Deməli 2V0 60-dırsa V0 bərabər olar 30 metr bölünsün saniyə D variantı. 5. 40 metr saniyə sürətlə şaqil yuxarı atılmış cismin sürəti neçə saniyə sonra 2 dəfə azalar? Sürət 2 dəfə azalırsa V0 bölü 2 yazarıq. 40 bölünsün 2 bərabərdir 20-yə. 20 metr bölü saniyə bizdən zamanı soruşurlar. Deməli, yavaşın hərəkət elədiyinə görə V bərabər V0 çıx JT yazarıq. Deməli, 20 bərabərdir 40 çıxılsın 10T. Mənfi 10T-ni sola keçirsək, 10T bərabərdir 20, T bərabərdir 2 saniyə alınar. Doğru cavab A. Deməli, şaqili yuxarı atılan cismin uçuş müddəti 6 saniyədir. Onun 3-cü saniyədə sürətini soruşurlar. Deməli, T qalxma bilirsiniz ki, T uçuşun yarısına bərabərdir. T uçuş 6-dırsa, deməli, onu 2-yə böləndə 3 edir. Bu o deməkdir ki, T bərabər T qalxma olduqda cisim maksimal hündürlüyə qalxır və onun sürəti 0-a bərabər olur. Yoxlaya bilərik. V0 çıx, JT qalxma yazmaqla V0 deməli burada 30-dur. 30 çünki T qalxma 3-dürsə V0 30-dur. 30 çıxılsın 10 vur 3. 30 çıx 30 bərabərdir 0-a. Deməli 7-ci suala baxırıq. Şaqili yuxarı istiqamətdə 30 metr saniyə sürətlə atılan cismin 2-ci saniyənin sonunda sürətini soruşur. Şaqili yuxarı atılan cismin sürəti hər saniyədə 10 metr saniyə azalır. Yəni V0 çıx JT yazarıq bura. V bərabərdir. V0 çıx JT. Deməli 30 çıxılsın 10 vurulsun 2. Bərabər olar 10 metr bölü saniyə. Doğru cavab D. 8. 30 metr saniyə sürətlə şaqili yuxarı atılmış cismin 4 saniyə sonra yer dəyişməsi nə qədər olar? Şaqili yuxarı atılan cisim bərabər yavaşın hərəkət edir. Maksimal qalxma hündürlüyünə qədər yer dəyişmə V0T çıxılsın. RT kvadratı bölü 2 ilə tapılar. 30 vurulsun 4 çıxılsın 10 bölünsün 2. T-nin kvadratı da 16 edir. 120-dən 80 çıxsaq qalar 40 metr. Doğru cavab B. 9. Deməli, yer səthindən sürəti ilə yer səthindən V0 sürətlə yəqin demək istəyiblər. Şaqil yuxarı atılan cismin maksimal qalxma
müddəti hansı ifadə təyin olunur? T qalxma bərabərdir V0 bölünsün J. A variantı. 10. Şaquli yuxarı istiqamətdə 40 metr saniyə sürətli atılan cismin 8-ci saniyənin sonunda sürətini soruşurlar. Deməli, buradan V bərabərdir V0 çıxılsın JT yaza bilərik. Deməli, V0 40'dır, çıxılsın 10 vurulsun 8. Cavab edər, mənfi 40, sürətin modulu isə olar, müsbət 40. Cisim hansı sürətlə şaqılı yuxarı atılıbsa, yerə çatan anda da həmin sürətə malik olar, əgər havanın müqaməti nəzərə alınmırsa. Yer səthinə şaqılı istiqamətdə 30 metr saniyə başlanıq sürətlə şaqılı yuxarı atılan cismin uçuş müddətini tapın. T uçuş bərabərdir 2 V0 bölünsün J-yə. 2 vur 30 bölünsün 10 bərabərdir 6 saniyə. Doğru cavab C. 12. 30 metr saniyə sürətlə şaqılı yuxarı atılmış cismin 4 saniyə sonra yer dəyişməsini tapın. Yenə H bərabərdir V0 T çıxılsın. JT kvadratı böl 2-dən istifadə edərik. 30 vurulsun 4 çıxılsın. 10 böl 2 vurulsun 4-ün kvadratı 16. 120-dən yenə 80 çıxırıq. Bərabər olar 40-a. Doğru cavab B. 13. Ayın səthindən 40 metr saniyə sürətlə şaqılı yuxarı atılmış cismin maksimal qalxma hündürlüyünü tapın. H maksimal bərabərdir V0 kvadrat bölünsün 2J-yə. Burada diqqət eləmək lazımdır. Çox var şagirdlər mötərizənin içərisindəki J-yə baxmırlar və orada 10 götürürlər qiymətini və cavab da səhv alınır. V0-ın kvadratı, deməli 40-ın kvadratı 1600 böl 20. Görürsünüz, mən özüm də burada səhv elədim. Deməli, 2J yazırıq. 2 vurulsun, 1 tam, onda 6. Deməli, ixtisar aparsaq, 1600 ilə 1000 bölünsün 2. Deməli, 500 edər. 1000 böl 2, bunu düzəldək. Görürsünüz ki, sizə deyirəm, amma özüm yenə də səhv yazırdım. 1000 bölünsün 2, bərabər olar 500. Doğru cavab D. 14. 40 metr saniyə sürətlə şaqılı yuxarı atılan cismin maksimal qalxma, maksimal hündürlüyə qalxma müddəti. Bu, görürsünüz, diqqət eləmək lazımdır. Hündürlüyə sözü də var, qalxma müddəti də var. Bizdən zamanı soruşurlar. Deməli, T qalxma V0 bölünsün, J ilə tapılar 40 böl 10, bərabərdir 4 saniyə. Növbəti sual 15. Cismi hansı sürətlə şaqılı istiqamətdə yuxarı atmaq lazımdır ki, 4 saniyə sonra atıldığı nöqtəyə düşsün. Deməli, cismi şaqılı yuxarı atdıqdan 4 saniyə yerə sonra düşürsə, deməli, bizə T uçuş verilib. T uçuş da bərabərdir 2 V0 böl J-yə. Buradan yaza bilərik ki, 4 bərabərdir 2 V0 bölünsün 10. 2 V0 40'dır. Deməli, V0 bərabər olar 20 metr bölünsün saniyəyə. Doğru cavab D. Yer səthinə şaqılı istiqamətdə yuxarı 30 metr saniyə başlanan sürətə atılmış cismin 6 saniyə sonra yer dəyişməsini tapın. Yenə yer dəyişmənin düsturundan istifadə edirik. H bərabərdir. V0T çıxılsın JT kvadrat böl 2. 30 vurulsun 6 çıxılsın 10 böl 2. Vur 6'nın kvadratı 36. 360'dan çıxarıq 180'i. Deməli, görək düz yazdıq mı? 6 saniyə kvadratı 36. 180 burada olur. 180 çıx 180 bərabər olar 0'a. Doğru cavab Y. Deməli, şaqılı yuxarı atılmış cismin başlanğıc sürətini 50% azaltdıqda getdiyi yol necə dəyişər? Cisim şaqılı yuxarı atılıbsa və atıldığı yerə geri qayıdıbsa, onda onun getdiyi yol 2H maksimum olur. Çünki H maksimum qədər yuxarı qalxır, həmin qədər də aşağı inir. Getdiyi yol 2H maksimum olur. 2 vurulsun. H maksimumun əvəzinə də başlanğıc sürətlə bağlı olan düsturu yazsaq, V0 kvadrat bölünsün J, yerdə nə qalır? V0 kvadrat bölünsün J.
Demek gedilen yol sürətdən kvadratik asılıdır. Sürət 50% azalıbsa, yəni 2 dəfə azalıbsa, gedilen yol 2'nin kvadratı dəfə azalar. Yəni 4 dəfə azalar. Doğru cevap D. 18. Cisim yerdən 40 metr saniye sürətlə şagirdi yuxarı atılmışdır. 7 saniye ərzində getdiyi yol tapın. Dəyərli izləyicilər, bura diqqət etsək görərik ki, cisim 40'la atılıbsa, T uçuş bərabərdir 2V0 böl J düsturuna əsasən 2 vur 40 böl 10. Deməli, bu cismin uçuş müddəti 8 saniyədir. Ancaq bizdə 7 saniyə ərzində gedilən yolu verir. T uçuş 8'dirsə, deməli cisim 4 saniyə maksimal hündürlüyə qalxır. Bunu sxematik göstərməyə çalışaq. Cisim şaquli yuxarı atılır və ən sonunda deyir ki, 7 saniyə sonra getdiyi yol tapın. Deməli, yerdən atılıbsa cisim əvvəlcə maksimal hündürlüyünə qalxıb, buna haşmaq istəyərik. Bir də neçə saniyə qalxdığını bilməmiz lazımdır. T uçuş 8 isə deməli T qalxma 4'dür. 4 saniyə yuxarı qalxıb, deməli 7 saniyə olması üçün 3 saniyə də aşağı düşüb. Buradan yaza bilərik ki, T düşmə bərabərdir T çıxılsın T qalxma. T deməli T uçuş ümumi hərəkət müddəti nə qədərdir? Bizə verilib 7 saniyə. 7-dən çıxarıq T qalxmanı, yəni 4 saniyəni qalar 3. Deməli, burada gedilən yolu soruşurlar bizdən. Yol bərabərdir. Bura kiçik delta H yazın. H maksimum üstə gəlsin delta H. H maksimumu yerinə yaza bilərəm. JT qalxma kvadratı bölü 2 və ya V0 kvadrat bölü 2J yaza bilərəm. V0 kvadrat bölü 2J. Delta H onun 3 saniyə düşdüyü yer dəyişməsidir. Onu da yerinə yaza bilərəm. JT düşmə kvadratı bölü 2. V0 kvadratı böl 2J, yəni 1600 böl 20 böl 20 üstə gəlsin J 10'dur, böl 2 T düşməyində kvadratı 9. 1600'ü 20'yə böləndə eləyər deməli 80 80 üstə gəl 45 bərabərdir 125. Burada yer kiçik olduğuna görə biraz sıx yazmaq məcburiyyətində qaldıq. Gedilən yolu yol düsturunu çərçivəyə alın. Sizin üçün daha asan olsun. Deməli, 7 saniyə hərəkətinə baxdıq. 7 saniyədə gedilən yol lazımdır. 4 saniyə yuxarı qalxıb V0 kvadrat bölü 2J-dən H maksimal tapırıq. Və 3 saniyə də aşağı düşüb. Onda JT düşmə kvadratı bölü 2 ilə tapıb. Və yolları toplayırıq 125 metr edər. 19. 40 metr saniyə başlanğıc sürətlə yuxarı atılmış cisim 6 saniyə ərzində getdiyi yol yer dəyişmənin modulundan nə qədər çoxdur? Deməli, gedilən yol 6 saniyədə onu tapırıq, bir də yer dəyişməni. Əvvəlcə yer dəyişməni tapaq. H bərabərdir V0T çıxılsın JT kvadratı böl 2-dən. V0 40-dır. 40 vurulsun T, yəni 6 saniyə ərzindədir. Vur 6, çıxılsın 10 böl 2, 6'ın kvadratı da 36. 240'dan çıxarıq 180'i, 240'dan 180'i çıxanda 60 verir. Deməli, cisim yer səthindən şaquli yuxarı atılıb, onun yer dəyişməsi 60 olar. Getdiyi yolda tapsaq, deməli, 40'la atılıbsa T qalxma neçə olacaq burada? Yer səthindən atılıb 6 saniyə sonra soruşur. T qalxma 2'dir. 40 metr saniyə sürəti şaquli yuxarı atmış üçün 6 saniyə ərzində getdiyi yolu soruşur. T uçuş burada 8'dir. Bizdə amma nə soruşurlar? 6 saniyə ərzində getdiyi yol. Deməli, yolu tapsaq buradan L bərabərdir. 4 saniyə yuxarı qalxıb V0 kvadrat bölü 2J-dən yuxarıdakı düsturə uyğun olduğuna görə açıq yazmıram. Eyni düsturdan istifadə edəcəyik. V0 kvadrat bölü 2J və
düşmə müddətini də nəzərə alsam, RT düşmə kvadratı bölü 2 olar. V0 kvadrat bölü 2J. Yəni 1600 bölünsün yenə 20 üstə gəlsin. Şagirdə burada diqqət edirik. 40 ilə atdıqsa T qalxma 4-dür. Çünki V0 bölü J-dən tapırıq. Demək 2 saniyə sərbəst düşüb. V0-ın kvadratını yazdıq. 1600 bölünsün 20 üstə gəlsin. RT düşmə 10 bölü 2. 2 saniyə düşübsə 2-nin də kvadratı 4. Deməli 80 üstə gəlsin 20. Bu da eləyər 100 metr. Deməli gedilən yol 100 metrdir. Yer dəyişmə 6. Bizdən onların fərqini soruşurlar. E çıxılsın H. Yəni 100 çıxılsın 60 bərabərdir 40 metrə. Bunu da tapmış olduq. Doğru cavab B. 20. 30 metr saniyə sürətlə şagirdi yuxarı atılmış cismin 4 saniyə ərzində getdiyi yolu tapın. Deməli buradan T qalxmanı taparıq. T qalxma V0 bölü J-dir. Bu suallar diqqət edilsə eyni qayda ilə həll olunur. 30 bölünsün 10 bərabər 3. Bizdən isə 4 saniyədə gedilən yolu soruşur. T qalxma 3-dürsə T düşmə də neçə olub? 1. Çünki bizdən 4 saniyədə gedilən yolu soruşurlar. Yenə gedilən yolu tapmaq üçün L bərabərdir. Ya V0 kvadrat bölü 2 J-dən taparıq, ya da JT qalxma kvadratı bölü 2-dən H max üstə gəl delta H deyək. H maxın yerinə V0 kvadrat bölü 2 J yaza bilərəm. Bir də JT düşmə kvadrat bölü 2. V0 30-dur. Kvadratı 900, 900 böl 20 üstə gəlsin. J 10-dur, bölü 2 5, 5 vurulsun. T-nin kvadratı da elə 1 eləyər. Deməli 45 üstə gəl 5 bərabər olar 50 metrə. Doğru cavab Y. 21. Şagirdli istiqamətdə başlanğıc sürətlə yuxarı atılmış cisim 1-ci saniyədə 35 metr yer dəyişmə icra edərsə maksimal qalxma hündürlüyünü tapın. Burada diqqət edirik. Birinci saniyədə isə T-ni 1 götürürük. Yer dəyişmənin düsturunu yazırıq. V0 T çıxılsın. RT kvadratı böl 2-dən. T-nin yerinə 1 qoymaqla başlanğıc sürəti tapa bilərik. 35 bərabərdir. T 1-dir. Yəni V0 vur 1 çıxılsın. 5 T kvadratı olacaq. J böl 2. Yəni 10 böl 2 5. Vurulsun T-nin kvadratı yenə 1. Buradan görürük ki, V0 bərabər olub 40 metr bölünsün saniyəyə. Bundan istifadə etməklə qalxma müddətini tapa bilərik. T qalxma bərabərdir V0 bölünsün J. Yəni 40 bölünsün 10 bərabərdir 4 saniyə. Doğru cavab C. 22. Y səthinə şagirdi yuxarı atılmış cisim 3 saniyədən və 7 saniyədən sonra eyni yüksəklikdə olmuşdur. Uçuş müddəti ərzində cismin getdiyi yolu tapın. Buna diqqət edəsək, cisim şagirdi yuxarı atılırsa koordinatın zamandansı qrafikini göstərərik. Deməli, eyni hündürlükdə olma müddətləri 3 ilə 7-dir. Orta isə T qalxmaya uyğun gəlir. T qalxma 3 ilə 7-nin ədədi ortasıdır. T qalxma yazaram 3 üstə gəl 7 böl 2. Bu da eləyər 5. Bizdən nə soruşur? Uçuş müddəti ərzində getdiyi yolu hesablayın. Deməli, uçuş müddəti bunun nə qədərdir? 10 saniyədir. 10 saniyədə gedilən yolu tapmaq lazımdır. Onda yazaram L uçuş 2H maksimuma bərabərdir. Buradan da nə yaza bilərik? 2 vurulsun JT qalxma kvadratı böl 2. 2-lər ixtisar olunar. 10 vurulsun. T qalxma neçə idi? 5 kvadratı 25. O da bərabər olmalıdır. 250 metr. B variantı. Deməli 23-cü sual. Yer səthinə 30 metr saniyə sürətlə şagirdi yuxarı atılmış cismin 6 saniyə ərzində getdiyi yol. Deməli buradan görürük ki zaman 6 saniyədir. T uçuş da 6 saniyədir. Çünki T uçuş 2 V0 böl J ilə tapılır. 2 vur 30 böl
10 beraber 6 saniye. Deməli cisim atıldığı hündürlüğe düşüb. Onda gerilen yol 2H maksimuma beraberdir. O da beraber 2 vurulsun. V0 kvadratı böl 2J daha asan görünür. Buradan ikiler ixtisar olunur. V0'ın kvadratı 900 bölünsün 10. O da beraber olar 90 metr. B variantı. Yer səthindən V0 sürəti ilə şaqili yuxarıdan cismin maksimal hündürlüyə qalxması hansı ifadə ilə təyin olunur? Maksimal hündürlüyə qalxması. Maksimal hündürlüyə qalxması deyəndə burada yəqin hündürlüyü nəzərdə tutublar. Maksimal qalxma hündürlüyü nə qədərdir soruşur. Hmax bərabərdir V0 kvadrat bölünsün 2J-yə. V0 kvadrat bölünsün 2J. Maksimal hündürlüyə qalxma müddəti soruşulsaydı V0 bölünsün J olardı. Ağırlıq qüvvəsinin təsiri ilə şaqil istiqamətdə hərəkət edən cismin koordinat düsturu hansıdır? Burada cisim təcili hərəkət edir. Deməli, Y bərabər Y0 üstə gəlsin V0 YT olmalıdır. Baxaq, elə bir ifadə varmı? Deməli, ağırlıq qüvvəsinin təsiri şaqil istiqamətdə hərəkət edən cismin koordinat tənliyi. Deməli, bura diqqət eləsək, burada bir səhv var. Diqqət eləyək, variantlara diqqət eləyək. A variantı ilə B variantı oxşardır. Lakin burada bir, əgər cavab A variantı olsa, bunun T-si əskiydi. B variantı olarsa isə burada plus olması lazımdır. Buna diqqət edək. Yəni, sırf bu fərqə görə biz deyə bilərik doğru cavab B variantı olmalıdır. Bəlkə kimlərsə soruşa bilər ki, burada niyə mənfi J-lik tək kvadrat böyük olmadı? Əgər J yazılsaydı, mənfi yazmaq olardı. Burada J-lik yazıldığına görə proyeksiyanın üstə gəlsin proyeksiya yazılmalıdır. Yəni. Buna diqqət edək. 26. Yer səthindən qrafikdən hansı yer səthinə şaqili yuxarılmış cismin sürətinin modun zamanası qrafiki ifadə edir. Cismi şaqili yuxarı atanda əvvəlcə o bərabər yavaşlayan hərəkət edir. Çünki sürətlə təcil bir-birinin əksinədir. Sonra isə cisim aşağı düşür. Deməli, sürətlə J eyni istiqamətdə olduğundan o bərabər yeyinləşir. Modul soruşulduğuna görə yavaşlayıb yeyinləşən doğru cavab, yəni Y variantı olar. 27. Şaqili yuxarılan cismin uçuş müddətinin başlanğıc sürətinə hansı qrafik hansıdır soruşur. T uçuş bərabərdir 2V0 bölünsün J. Deməli, T uçuş başlanğıc sürətdən düz asılıdır. 28. Şaqili yuxarılan cismin uçuş müddətinin maksimal qalxma hündürlüyündən asılı qrafik hansıdır? Deməli, uçuş müddətinin H maksimal bərabərdir JT kvadratı bölünsün 2'dir. T qalxmanın yerinə T uçuş böl 2 yazmaq olar. Onun kvadratı böl 2 qalır. JT uçuş kvadratı bölünsün 8. H T-dən deməli kvadratik asılıdır. T isə H-dan kök altında düz asılı olar. Doğru cavab A. Növbəti sual 29. Yer səthinin şaqili yuxarılmış cismin koordinat zaman qrafiki hansıdır? Cisim əvvəl bərabər yavaşlayır, sonra isə oxun əksinə yeyinləşir. Cavab A. 30. Şaqili yuxarılmış cismin maksimal qalxma hündürlüyünün başlanğıc sürətdən asılı qrafiki hansıdır? V0 kvadrat böl 2 J düsturuna əsasən doğru cavab C olar. 31. Şaqili yuxarılmış cismin uçuş müddətinin kütlədən asılı qrafiki hansıdır? T uçuş kütlədən asılı deyil. Kütlələri M, 2M, 3M olan cisimdə eyni başlanğıc sürətlə şaqili yuxarı atırlar. Maksimal qalxma hündürlüyü arasında hansı münasibət doğrudur? Buradan görürük ki, sürətlər bərabərdir. H bərabərdir V0 kvadrat böl 2J düsturuna əsasən. V0-lar eyni, J-lər eyni olduğuna görə maksimal qalxma hündürlükləri də eyni olar. Cisim yer səthinə şaqili istiqamətdə V0 sürətlə yuxarı atılır. Əvəzləyici qüvvə hansıdır? Cismə yalnız ağırlıq qüvvəsinin təsiri altında hərəkət elədiyinə görə əvəzləyici ilə ağırlığa bərabər olur. O da yerin mərkəzinə doğru yönələr. Deməli, doğru cavab bu. 34. test tapşırığına baxırıq. Yer səthinə şaqili yuxarı atılmış cismin
8 saniye ərzində nə qədər yol gedər? Buradan görürsünüz ki, 40-dan atılıb, T uçur. Deməli, 8 saniyədir. Deməli, cisim getdiyi hündürlüyə, getdiyi yerə geri qayıdar. Deməli, L bərabərdir 2H maksimum. O da bərabər 2 vurulsun. V0 kvadrat bölünsün 2J. İkilər ixtisar olunar. V0'ın kvadratı 1600 bölünsün J10. Bərabərdir 160 metr. Y variantı 35. Yer səthinə başlanğıc sürətlə atılmış iki cisim verilib. Deməli, biri yuxarı atılır bir cisim, ikinci cisim isə sərbəst düşür, tərcilər arası istiqamətdən soruşur. Cisimdə yalnız ağırlıq qüvvəsinin təsiri altında hərəkət elədiyinə görə onların tərcilləri elə J-yə bərabər olurlar və yerin mərkəzinə doğru yönəlirlər. Hər ikisinin tərcili aşağı olan variant A variantı olur. 36. Yer səthinə şaqlı yuxarı atılmış cismin koordinatının zaman hansı qrafiki vermişdir? Cismin maksimal hündürlüyə hansı maksimal hündürlüyə qalxır onu tapmaq lazımdır. Deməli buradan görürük ki T qalxma 5 saniyədir. H maksimal bərabərdir JT qalxma kvadrat böl 2-dən istifadə edə bilərik. 10 böl 2 vurulsun 5-in kvadratı 25. 250-ni də 2-yə bölsək 125 metr olar. D variantı. 37. Kütlələri MA 5, MB 3, MC 1 2 kq olan cisimdə şaqlı istiqamətdə yuxarı atılır. Uçuş müddətləri arasında hansı münasibət doğrudur? Deməli, görürük ki, A və C cisimlərinin sürətləri eynidir. Deməli, burada hansı düsturdan istifadə edirik? T uçuş bərabərdir V0 bölünsün J-yə. Görürük ki, uçuş müddəti başlanğıc sürətdən düz asılıdır. Onda yaza bilərik ki, VB böyükdür. VA ilə VS bərabər olduğuna görə TB böyük olar. TA bərabərdir TC-dən. B böyük olmalıdır. B böyükdür. A ilə C bərabərdir. Deməli, doğru cavab D olar. Yəni, onların kütlələrindən asılı deyil. Uçuş müddəti. Yer səthindən şaqlı yuxarı atılan cismin koordinatının zaman hansı qrafiki vermişdir. Uçuş müddətini hesablayın. Deməli, biz nə edə bilərik? Burada orta isə T qalxmadır. Bizdən T uçuşu soruşurlar. H maksimaldır. Görürsünüz ki, cisim yerdən maksimum 45 metr hündürlüyə qalxıb. Deməli, belə bir şey edə bilərik. H maksimal JT qalxma kvadratı böl 2-dir. Yadınızda ki, yuxarıda T uçuşla bağlı ifadəni soruşmuşdular. Onda yazmışdıq ki, JT uçuş kvadratı bölünsün 8. Haradan alınır? T qalxmanın yerini T uçuş böl 2 yazıb kvadrata yüksətsək, belə bir ifadəni alarıq. Deməli, bizdən də T uçuşu soruşurlar. T uçuş bərabərdir. 8H maksimum bölünsün J olar. Deməli, 8 vurulsun 45, bölünsün 10. Deməli, 320, 360, 360-ı da 10-a böləndə kök altında 36, ondan da çıxar 6. Deməli, doğru cavab Y variantı olar. 39. Yer səthindən şaqlı yuxarı atılmış cismin sürəti modun zaman hansı qrafiki verilib, cisim hansı maksimal hündürlüyə qalxar soruşulur. Deməli, cisim şaqlı yuxarı atılanda sürəti hər saniyədə 10 azaldığına görə başlanğıc sürət 20-dir. 1 saniyə sonra sürəti olacaq 10. 2 saniyə sonra sürət olacaq 0. Deməli, bizdən H maksimal soruşur. H maksimal burada üç bucağın sahəsinə bərabər olur və ya JT qalxma kvadratı böl 2 və ya V0 kvadrat böl 2J düsturları ilə də hesablamaq olar. Yəni, 400 bölünsün 20 bərabər olar 20-yə. Bizdən nə soruşurlar? Maksimal hündürlüyə neçə saniyə qalxmışdı? Elə biz onu əvvəlcədən tapmışdıq. Biz əlavə olaraq H maksimalı tapdıq. Deməli, T qalxmanı soruşurlar. V0 böl J olardı. Yəni, 20 böl 10 bərabərdir 2 saniyə.
H maksimal soruşsaydılar sağ tərəfdəki düsturlarını tapa bilərdiniz. Doğru cevap A. 40. Y səthinə şaqil istiqaməti yuxarı 60 min sürətinin proyeksiyasının zamanı hansı qrafiki verilib? Qrafikin altında qalan sahə nəyi verir? Yuxarıdakı sualda da göstərdik. Cismin maksimal qalxma hündürlüyünü göstərir. 41. Cismin getdiyi yol soruşur. Hərəkət müddətində yəqin ki. Deməli, 30-dan atılıbsa, 30-dan atılıbsa T qalxma 3 olacaq, T uçuş 6. Burada da cisim 6 saniyədə atıldığı yerə düşüb, gedilən yol tapmaq üçün 2H maksimumdan da istifadə edə bilərik. 2 vurulsun V0 kvadrat böl 2J. T qalxma və T uçuşu tapmadan da məsələni həll etmək olar. 900 bölünsün, 10 bərabərdir 90 metr. B variantı. 42. Y səthinə şaqil yuxarı atılmış cismin sürətinin proyeksiyasının zamanı hansı qrafiki verilir? Cisim hansı başlanğıc sürətlə atılıb? T qalxma bərabərdir V0 bölü J olduğunu nəzərə alsaq. Deməli, V0 bərabərdir JT qalxma. Yəni, 10 vurulsun 3 bərabərdir 30. Həqiqətən də cisim 30-dan atılırsa, hər saniyə sonra sürət 10 azaldığına görə 1 saniye sonra sürət 20 olar, 2 saniye sonra 10, 3 saniye sonra 0. Deməli, cisim neçə ilə atılıb? 30 ilə. D variantı. 43. Y səthinə şaqil yuxarı atılmış cismin sürətinin modun zaman hansı qrafiklə verilib? 1, 2, 3 nöqtələrində yerdən olan hündürlükləri soruşur. Bu qrafikə diqqət etsək, görürük ki, cisim şaqil yuxarı atılıb. Deməli, 2 nöqtəsində cisim maksimal hündürlüyə qalxıb. 3-də artıq yerə düşüb. Bizdən yerdən olan hündürlükləri soruşulur. 2 nöqtəsi maksimal qalxma hündürlüyünə uyğun gəldiyinə görə H2 ən böyük olur. H1 artıq cisim atlanan bir neçə saniyə sonraki qiymətinə uyğun gələn nöqtədir. Deməli, o böyük olar H1-dən. Cisim 3 nöqtəsində yerə çatıb. Deməli, H3 bərabər olar 0-a. Deməli, 2 böyükdür 1-dən, 3 0-dır C variantı olar. 44. 4 saniyə ərzində cismin yola görə orta sürətini soruşurlar. Deməli, nə edə bilərik burada? Cisim V0 sürətini atılıb T qalxma 2-dirsə, deməli, onun başlanğıc sürəti 20-dir. Bunu da tapa bilərsiniz. Aşağıda mənfi 20 olur. Gedilən yol fiqurların sahələrinin cəmidir. Burada S1 Y deyək, 2-də 1 AH, yəni 20 vur 2 böl 2. Neçə eləyər? 20 metr eləyər. Eyni şey aşağıda da tapsaq, S2 Y, o da mənfi 20-dir. Gedilən yol S1 Y, üstə gəl S2 Y-in modular cəmi, bu olar 40 metr. Yola görə orta sürət bərabərdir S bölünsün T. Yəni, 40 bölünsün zaman 4-dür. Cavab olar 10 metr böl saniyə. C variantı. 45. Y səthinə müəyyən hündürlükdə şaqil istiqamətdə yuxarı atılmış cismin sürətinin proyeksiyasının zamanı hansı qrafiki verilib? Cisim nə qədər yol getmişdir? Soruşulur. Deməli, cisim 30 metr saniyə sürətlə atılıbsa T qalxma olub 3 saniyə. 3 saniyə sonra cisim dayanır və şaqil aşağı istiqamətdə bərabər yeyinləşən hərəkət edir. Yerə çatanda onun sürəti 50 olubsa, deməli o 5 saniyə, dayanandan 5 saniyə sonra hərəkətdə olub. 3-ün üstünə 5 gəldikdə olacaq zaman 8, çünki bu aralıq 5 saniyədir. Bizdən də gedilən yolu soruşurlar. 8-i qeyd etdikdən sonra fiqurların sahələrini tapıb toplaya bilərik. VT qrafikində qrafiklə zaman oxu arasında qalan sahə bizə gedilən yolu verir. Deməli, gedilən yol S ilə işarə edəsək, S1 Y deyək birinciyə, digərinə S2 Y. Birincidə fiqurun sahəsi 30 vur 3 böl 2, üstə gəlsin modulu olduğuna görə. Deməli, 3-dən 8-ə qədər 5 saniyədədir. Sürət də 50-dir. 5 vur 50 böl 2.
Deməli, buradan 92'ye bölsək 45, 252'ye bölsək 125 alınar, 170 metr. Doğru cevap B. Bunlar S1 Y'ini düzeldik. Bu da olsun S2 Y. 46. Ştrihlənmiş sahənin hissəsi 45 metr olasa uçuş müddətini tapın. Deməli, uçuş müddətini soruşursa, demişdik ki, bura T qalxmadır. Uçuş müddətini soruşurlar. Deməli, bura V0 desək, burada T qalxma deyərik. Ştrihlənmiş hissə bizə H maksimalı verir. Deməli, yaza bilərəm T qalxma bərabərdir. Kök altında 2H maksimum bölünsün J. Deməli, kök altında 2 vur 45 böl 10. 90 böl 10 eləyər 9. Buradan da 3 çıxır. T uçuş da 2T qalxma olduğundan 2 vur 3 bərabərdir 6. Doğru cavab B olar. Biraz rəqəmlərin yazışında problem ola bilər. 47. Yer səthinə aşağı yuxarı atılmış cisim 3 saniyə sonra A nöqtəsindədir. H hündürlüyünü soruşurlar. Deməli, burada nədən istifadə edə bilərik? Atılan andakı sürəti bilmirik. Onu da tapa bilərik. V bərabərdir. V0 çıxılsın. JT düsturuna əsasən. Deməli, A nöqtəsindəki sürət 20'dir. Bərabərdir. V0 çıxılsın. 10 vur. T-nin əvəzinə 3 yazırıq. Deməli, V0 nəyə bərabər olar? 20 üstəgəl 30, 50 metrə. Buradan istifadə etməklə də H-ı tapa bilərik. H-ı necə taparıq? H bərabərdir. V0 kvadrat çıx V kvadrat bölünsün. 2J düsturuna əsasən tapa bilərik. V0'ın kvadratı 2500 çıxılsın. V'nin kvadratı 400 bölünsün 20. 2500'den 400'ü çıxsa qalar 2100 bölünsün 20. Sıfırlar getdi, qaldı 105 metr. Doğru cevap Y. 48. Koordinat zaman grafiki verilib, başlangıç sürəti soruşurlar. Buna uyğun olaraq bayaq sual yazdıq. 2 ve 4 saniye anlarında gördüğünüz gibi cisimler eyni nöqtədədir. Biz buradan T qalxmanı tapa bilərik. T qalxma T1 üstəgəl T2 böl 2'den tapsaq. 2 üstəgəl 4 böl 2. 6 böl 2 bərabərdir 3'ə. Bizdən başlangıç sürəti soruşurlar. V0 da bərabərdir. JT qalxma. Yəni 10 vur 3 bərabərdir 30. Doğru cavab A. Növbəti sual 49. Uyğunluğu müəyyən edin. Bir cisim şaqili aşağı atılır. Şaqili yuxarı atılır. Deməli, sərbəst düşür. Şaqili aşağı atılan cisim, birinci cisim müəyyən başlangıç sürətlə atılır və yeyinləşir. Deməli, olacaq burada C variantı. 1C. İkinci cisim şaqili yuxarı atılır. Deməli, əvvəlcə Y oxu istiqamətində bərabər yavaşın hərəkət edər, sonra da Y-in əksinə yeyinləşən. Ona görə doğru cavab D olar. Üçüncü cisim isə sərbəst düşür. Sərbəst düşən cismin başlanğıc sürəti sıfırdır və o Y-in əksinə bərabər yeyinləşən hərəkət edər. Deməli, olacaq B. Yəni, doğru cavab 1C, 2D, 3 Bakı, B. Gəldik növbəti suala, 50-ci sual. Burada da uyğunluğu müəyyən edirik. Cisim yer səthindən şaquli yuxarı atılır. Cisim yer səthindən şaquli yuxarı atılırsa, deməli parabolan qeyd edirik. 1C. İkinci müəyyən edirikdən sərbəst düşür. Cisim sərbəst düşürsə, deməli o parabolanın qolu boyunca hərəkət eləyər. Deməli olacaq A variantı. Sonra müəyyən edirikdən şaquli yuxarı atılır. Şaquli yuxarı atılırsa cisim, o da parabolan qolu boyunca hərəkət edir, lakin müəyyən qiymətdən başlayaraq əvvəlcə yuxarı hərəkət edir, sonra isə aşağı düşər. Deməli, olacaq 1C, 2A, 3B.
Növbəti sual 51-ci sual. Bu sual tipində də şagirdlər diqqətli olmaq lazımdır. Görürük ki, cisim müəyyən hündürlükdən, yəni 15 metr hündürlükdən atılıb. Buna biz Y0 deyə bilərik. Başlanğıc koordinat Y0 15-dir. Başlanğıc sürət V0 10-dur. Deməli T1 anında sürət 0 olubsa, deməli T1 nəyə bərabər olar? 1 saniyəyə. T2 anında sürət mənfi 10-dursa, bu demək ki, cisim 1 saniyə sonra dayanır və yeyinləşən hərəkət edir. 1 saniyədə aldığı sürət 10 olduğuna görə T2 nəyə uyğun gələcək? T2 uyğun gəlir 2 saniyəyə. Üçüncüyə baxırıq. Buradan görürük ki, cismin T3 anındakı sürəti mənfi 20-dir. Nəyə diqqət eləməmiz lazımdır? 1 saniyə sonra dayanıb. Deməli, dayanandan sonra sürəti hərəkətə başlayır və sürət 20 olursa, deməli, nə qədər vaxt keçmiş olur? 2 saniyə. T1-dən T3-ə qədər 2 saniyə keçibsə, deməli, onda T3 neçə olar? 3 saniyə olar. Bundan sonrası asandır. Deməli, cismin Y səthinə olan hündürlükləri onun koordinatı ilə müəyyən etmək olar. Məsələn, Y1-dən başlayaq. Cisim 15-dən yuxarı atdı. Yerinə qoyuram birbaşa qiymətlərini. Başlanğıc koordinat üstə gəlsin. 10-dan atılıb. 10, yəni V0T. Zaman 1-dir. Çıxılsın 5T kvadrat, yəni 1. Neçə edər? 15, 25, 25-dən də 5 çıxanda 20 metr. Deməli, cisim 20 metr hündürlükdə olar. Birinci uyğun gəlir A variantı. Sonra Y2-ni tapırıq. Eyni qayda ilə Y2 bərabərdir. Hansı nöqtədən atılıb? 15 metr hündürlükdən. Yazıram 15. Necə atılıb? Şaqülü yuxarı atılıb. Ona görə 10 vurulsun T. Yəni T-ni də 2-nin əvəzinə 2 qoyuram. Çıxılsın 5T kvadratı. T2 2 olduğundan kvadratı 4 eləyər. Deməli 10 vur 2 20. 20 ilə 20 getdi. Yerdə qaldı 15 metr. T2 anında koordinatı 15 metrdir. B variantı. Növbəti Y3-ü tapırıq. Y3 də bərabərdir. Yenə 15-dən atılıb. Şaqülü yuxarı V0T. T-nin yerinə bu dəfə 3 götürürük. JT kvadratı bölkədən. J bölki 10 bölki 5. T3-ümüz də 3-dür. Kvadratı 9. Deməli 15 üstə gəl 30 45 45 çıx 45 də bərabər olar 0-ə. Deməli cisim yer səthinə düşər. Doğru cavab olacaq 1A, 2B, 3C. Yenə qeyd eləmək istəyirəm. Burada çox vaxt getməsin deyə hazır düsturu qeyd eləmədim. Cisim müəyyən hündürlükdən atılıbsa, ağırlıq qüvvəsinin təsiri altında hərəkəti zamanı onun koordinatı V0 Y-T üstə gəlsin J-Y-T kvadratı böl 2 idi. Bu düsturdan istifadə edib cisimlərin verilmiş zaman anındakı koordinatlarını tapdıq. 52. Şaqülü yuxarı atmış cismin 3-cü saniyənin sonunda sürəti 20 olarsa, onun maksimal qalxma hündürlüyünü tapın. Deməli, cismin 3-cü saniyənin sonundakı sürəti deməli 20 olubsa, yazıram V bərabərdir V0 çıx JT, 20 bərabərdir V0 çıxılsın, 10 vurulsun 3, çünki 3-cü saniyənin sonunda soruşur. Deməli, buradan alınır ki, V0 bərabərdir 50-yə, 50 metr böl saniyə, yəni maksimal qalxma hündürlüyü də Hmax bərabərdir V0 kvadrat böl 2J. 50-nin kvadratı eləyər 2500, bölünsün 20. Var getdi, qaldı neçə? 125 metr. Doğru cavab 125. Deməli, 50 metr saniyə başlanğıc sürətlə şaqülü yuxarı atmış cismin 7-ci saniyənin sonunda sürətinin modulunu soruşurlar. Yəqin ki, V bərabərdir. V0 çıxılsın, JT. 50 çıxılsın, 10 vur, 7. Yəni, 70 çıx 50 bərabər olar 20 metr böl saniyə. 54-cü suala baxırıq. 30 metr saniyə sürətlə şaqülü yuxarı atılan cismin ilk 5 saniyəsindəki yer dəyişməsini tapın. Yenə H bərabərdir V0T çıxılsın JT kvadratı böl 2.
30 vurulsun 5 çıxılsın 10 böl 2 vurulsun 5'in kvadratı 25. 150 çıxılsın 125 bərabər olar. Deməli 25 metr. 55-ci sual. Şagird yuxarı atılan cismin başlanğıc sürətini artırsaq. T uçur bərabərdir 2 V0 böl J olduğuna görə. Başlanğıc sürət artanda uçuş müddəti artar. Düzdür. Uçuş müddəti dəyişməz. Səhvdir. H maksimalın əvəzinə yazaram. V0 kvadrat böl 2J. Sürət artdığından H maksimal artar. Maksimal hündürlük dəyişməz. Şagird yuxarı atılan cismin başlanğıc sürətini artırsaq, yekun yer dəyişmə artar deyir. Cisim yer səthindən atılıb həmin hündürlüyə düşürsə, yekun yer dəyişmə sıfır olur. Deməli, yekun yer dəyişmə dəyişmir. 1, 3, 5. Sadəcə başlanğıc sürət artılanda cisim daha büyük hündürlüyə qalxır və nəticədə yerə düşdüyünə görə yer dəyişməsi sıfır olur. Yer dəyişmə dəyişməz olaraq qalır. Şagird yuxarı atılan cismin sürət vektorları göstərilib. Qalxma müddətləri və uçuş müddətləri və qalxma hündürlükləri soruşulur. 1, 2, T uçuş 2, V0 böl J'dir. Burada 1, 2 yazılmayıb. Biz ardıcıl olarak 1 yazaq. Diğerine de 2 yaza bilərik. Deməli, birincinin sürət vektorunun uzunluğu, yəni şagirdi yuxarı olan 2 bölgüdür. Deməli, belə bir üsullardan istifadə edəcək. Onu da göstərək. V0 kvadrat böl 2J. Düsturun əsasən tapırıq bunları. Buradan görürük ki, T asılıdır. Nədən? Sürətdən düz asılıdır. Yəni, hansının sürət vektoru uzundur? Birincinin sürət vektoru 2 bölgüdür. İkincinin sürət vektorunun uzunluğu isə 4 bölgüdür. Deməli, V02 bərabər 2 V01 olduğuna görə T2 2 T1 olar. Çünki V0'dan düz asılıdır. H maksimal da kvadratik asılı olduğuna görə H2 de bərabərdir. Deməli, 4 sürət 2 dəfə böyük olduğundan maksimal qalxma hündürlüyü də kvadratı dəfə böyük olar. Yəni 4H1. H2 4H1. T2 2T1. Deməli doğru cavab 2-6 olar. 57. Şagird yuxarı atılmış cismin uçuş müddəti və maksimal qalxma hündürlüyü üçün EDB-nin diaqramını da uyğun bəndləri qeyd eləməliyik. BC-də vahidi metrdir. Təbii ki, bu məsafənin vahidi olar. Skalyardır. Deməli, maksimal qalxma hündürlüyü. Burada diqqət etmək lazımdır. Bunu ən sonda qeyd edək. Saniyə ölçənlə ölçülür. Müddət saniyə ölçənlə ölçülür. Amma maksimal qalxma hündürlüyünü də təyin eləmək olar bundan. Biraz sualda sanki biraz dəqiqlik azdır. Deməli, başlanğıc sürətlə düz mütənasibdir. T uçuş 2 V0 bölgə olduğuna görə onu da bura qeyd edərik. Başlanğıc sürətin kvadratı ilə mütənasibdir. Deməli, mən bura niyə metr yazmışam? Onu düzəldək. Bura yazmamız lazım idi. Vahidi metrdir. 1'e uyğun gəlirdi. Kvadratik asılıdır başlanğıc sürətdən. Bu da olacaq 5. Buradan gördüğünüz kimi ortaya uygun gelen olacak 2. Deməli 3, 4, 2, 1, 5. Növbəti 2 sualı da yazmaqla bu bölməni bitiririk. Yer səthinə müəyyən hündürlükdən və yer səthindən eyni başlanğıc sürətə atılmış iki cismin uçuş müddətləri yer səthinə toquşma sürətləri arasında hansı münasibət doğrudur? Deməli, bizdən nəyi soruşur? Sürətləri deməli və uçuş müddətləri soruşulur. Deməli, birinci cisim yer səthində müəyyən hündürlükdən atıldığına görə o daha çox yol gedər və bunun üçün daha çox zaman sərf olunar. Ona görə T2 kiçik olacaq T1-dən. Yəni, belə deyək də, birinci cisim yer səthində müəyyən hündürlükdən atıldığına görə o daha çox yol gedir hərəkət müddətində.
Daha çok yol gelirse hareket için daha çok zaman sərf olunur. Ona göre T2 T1'den kiçik olur. Yerinin tokuşma sürətləri de deməli birinci de tokuşma sürəti daha büyük olacak. Ona göre 3-6 variantları doğru olur. Deməli soruşula bilərsiniz ki burada niyə büyük olur? Çünkü cisim daha büyük yüksəklik, birinci cisim daha büyük yüksəkliyə qalxır və o həmin maksimal hündürlükdən sərbəst düşür və bərabər kök altına 2GH düsturuna görə də müəyyən etmək olar. Daha büyük yüksəklikdən düşdüyünə görə yerə çatan anda sürəti daha büyük olur. 59. Yer səthinə şarqı yuxarı atılmış cismin maksimal qalxma hündürlüyü və müddəti üçün Venn diaqramını yazın. Cismin kütləsinin aslı deyil, heç bir aslı deyil. Ortak 1. Başlangıç sürəti düz mütənasibdir. V0 bölü J düsturuna görə T qalxma. Başlangıç sürəti kvadratik asılıdır. H maksimal. Skalya fiziki kəmiyyətdir. Burada əvvəlki sualda da gördük ki, maksimal qalxma hündürlüyünü skalya götürürük. Deməli, beləliklə bu bölmənin də sonuna gəldik. Ümid edirəm, faydalı olar. Səhvlər olarsa üzülü hesab edərsiniz. Çünki yoğun bir zamanında bunu yazmaya çalışırıq. Siz de desteğinizi əsirgəməyin, dostlarınıza, hazırlık yoldaşlarınıza tövsiyə edin. Gələn videoda görüşərik. Sağ olun.